Salam, hər vaxtınız xeyir. İtibarlı xəbərin doğru ünvanı ATV xəbərin saat 12 olan buraxılışını təqdim edirik. Əvvəlcə anonslar. Laçın-Xankəndi yolunda ekofiallar etirazlarını davam etdirirlər. Hazırda bölgədə vəziyyət necədir? Şuşadan canlı bağlantımızda son məlumatlar olacaq. Dövləti yol polisi yolların bağlanması ilə bağlı sürücülərə müraciət etdi. Baxmut və ətrafında gərgin döyüşlər gedir. Pentagonun məxfi sənədlərinin sızdırılması ilə bağlı yeni təfərrüatlar məlum oldu. Suriyada mina partlaması tələfata səbəb oldu. Fransada partlayış səbəbindən yaşayış binası çöktü. Həyatını itirənlər və itkin düşənlər var. İndi isə daha ətraflı. Bugün Prezident İlham Əliyev Qazaxıstan Respublikasına rəsmi səfər edib. Hər iki ölkənin dövlət bayraqlarının dalğalandığı Astana şəhərinin Nur Sultan Nazarbayev beynəlxalq aeroportunda Azərbaycan Prezidentinin şərəfinə fəxri qaravul dəstəsi düzülmüşdü. Prezident İlham Əliyev Qazaxıstanın baş naziri Alixan Smayilov və digər rəsmi şəxsləri qarşıladılar. Davam edirik. Qarabağda faydalı qazıntı yataqlarının qanunsuz istismarının dayandırılması tələbi ilə Laçın-Xankəndi yolunun Şuşa ərazisindən keçən hissəsində etiraz aksiyası 120 gündür ki, davam edir. Ekofiallar və qeyri-hökumət təşkilatlarının nümayəndələrinin keçirdiyi aksiyadan son məlumatları Şuşadan bizimlə birbaşa bağlantıda olan əməkdaşımız Elnur Tofiq çatdıracaq. Elnur, salam, buyurun, efirdəsiz, sizi eşidirik. Salam Cavid, hər vaxtınız xeyirli olsun. Bugün aprel ayının 10-u, həftənin 1-ci aksiyaların isə 120-ci günüdür. Tam 120 gündür Laçın-Xankəndi yolunun Şuşadan keçən hissəsində dəyişməyən mənzərə var. Belə ki, yolun hər iki istiqamətində ekofəallar tam 120 gündür ki, bax bu eşitdiyiniz şuarları səsləndirirlər, tələblər rəli sürürlər və Azərbaycanın suveren ərazilərində olan təbii sərvətlərin qanunsuz istismarını tələb edirlər. 120 günlük mübarizə bir daha sübut etdi ki, məhz ekofəallar çox iddialıdırlar və tələblərin yerinə yetiriləcəyi günə qədər bu mübarizəni davam etdirəcəklər. Əlbəttə, bu onların hər gün dediyi və bizim də eşitdiyimiz sözdür və bildirim ki, aksiyalar davam etməklə yanaşı həm də humanitar məqsədlər üçün yol açıq saxlanılır. Belə ki, gün ərzində onlarla avtomobilin keçidini biz buradan qeydə alırıq və bu saata qədər də artıq 20-dən artıq avtomobilin keçidi reallaşıb məhz aksiyanın keçirildiyi ərazidən. Onlardan 6-sı Beynəlxalq Qızıl Xaç Komitəsinə aid avtomobillər oldu ki, həmin avtomobillərin 4-ü yük, 2-si minik avtomobilidir. Yerdə qalanlar isə ərazilərimizə müvəqqəti dayanan Rusiya sülhməramlı kontingentinə aid təminat, təchizat avtomobilləri oldu. Yəni humanitar məqsədlər üçün yol açıqdır. Amma bax bu gördüyünüz yol Laçın-Xankəndi yolu məhz belə deyək təyinatı üzrə artıq istifadə olunur. Belə ki artıq 120 gündür ki burdan qanunsuz yüklərin daşınması dayandırılıb. Belə hazırda canlı efirimizdə yenə Rusiya sülhməramlı kontingentinə aid avtomobilin belə deyək Laçından Xankəndi istiqamətinə hərəkətini görürsüz. Yəni, belə deyək, bu cür keçidlər üçün aksiya iştirakçıları tam şərait yaradırlar, heç bir maniyə yaratmırlar və diqqət edirsinizsə, hətta şuarlar belə səsləndirmirlər. Yenə avtomobillər keçdikdən sonra yenə iştirakçılar şuarlarını səsləndirməkdə davam edəcəklər. Və daha bir məqama diqqət çəkmək istəyirəm. Qanunsuz yüklərin daşınması dayandırılıb bəzi cəhdlər oldu. Məhz mart ayının 5-i bu yola paralel olan, bax, gördüyünüz həmin ərazidən keçən Xəlfəli Tursu yolunda baş verən qanlı insident bir daha sübut etdi ki, məhz Laçın-Xankəndi yolunun alternativi yoxdur və Azərbaycan ordusunun keçirdiyi bir uğurlu hərbi əməliyyatla həmin yol, ətraf kəndlər və gördüyünüz hakim yüksəkliklər də məhz ordumuzun nəzarətinə keçmiş oldu. İştirakçılar isə çox iddialı şəkildə bildirirlər ki, müvafiq qurumların, monitorik qruplarının məhz həmin Azərbaycanın Qarabağ bölgəsində o talanan sərvətlərin talandığı əraziyə səfəri təmin edilənə qədər bu mübarizəni davam etdirəcəklər. Cavid, qarşıda xəbər saatlarımız var və çalışacağıq ki, Azərbaycan televiziyasının tamaşaçılarını sizi burada baş verənlərlə tanış edək, yeni məlumatlarla qarşınıza çıxaq. Mənim çatdıracaqlarım isə bunlardan ibarət idi, sözü yenidən sizə veririk. Çox sağ olun, Nur, ətraflı məlumat üçün təşəkkürlər. Rusiya-Ukrayna müharibəsi davam edir. Əsas döyüşlər yenə Baxmut və ətrafında gedir. Bu arada Pentagonun məxfi sənədlərinin sızdırılması ilə bağlı yeni təfərrüatlar məlum olub. Pentagonun məxfi sənədlərinin internetə sızdırılması Ukraynanı bəzi hərbi planlarını dəyişdirməyə vadar edib. Bu barədə CNN Ukrayna prezidentinə yaxın mənbəyə istinadən məlumat yayıb.
Həmçinin bildirilir ki, məlumatların sızdırılması ilə əlaqədar Pentagon adətən hökumətdə yüzlərlə adama əl çatan olan çox mühüm sənəd axınını məhdudlaşdırmaq üçün tədbirlər görüb. Hazırda məxfi hesabatların göndərildiyi şəxslərin siyahısı araşdırılır. Xatırladaq ki, sosial şəbəkələrə sızdırılan məxfi sənədlərdə Ukraynanın hərbi təchizatı, hava hücumundan müdafiə sistemi, batalyonların hazırlığı ilə bağlı əsas çatışmazlıqları, Ukrayna silahlı qüvvələrinin planlaşdırdığı əks hücum haqqında məlumatlar yer alıb. Cəbhədəki vəziyyətə gəlincə, ən şiddətli döyüşlər yenə Liman, Baxmut, Avdiyevka və Mariinka istiqamətlərində gedir. Ukrayna Silahlı Qüvvələri Baş Qərargahının verdiyi məlumata görə, hər həftə minlərlə itki verməsinə baxmayaraq, Rusiya hərbi qüvvələri hücumları davam etdirir. Son sutkada Ukraynalı hərbçilər 58 hücumu dəf ediblər. Fərda Abbasova, Ləman Rüstəmova, ASTV Xəbər. Azərbaycanın Xalq Artisti Teatr Xadimləri İttifaqının İdarə Heyətinin sədri, Azərbaycan Dövlət Akademik Milli Dram Teatrının direktoru Azərbaşa Nemətovla vida mərasimi saat 15-də keçiriləcək. Azərbaycan Dövlət Akademik Milli Dram Teatrında vida mərasimindən sonra mərhum 2-ci Fəxri Xiyabanda dəfn olunacaq. Qeyd edək ki, Azərbaşa Nemətov ötən gün 76 yaşında dünyasını dəyişib. Allah rəhmət eləsin. Ötən gün Dövlət İmtahan Mərkəzi tərəfindən keçirilən 9-cu siniflər üçün buraxılış imtahanında ümumilikdə 47.917 şagird iştirak edib. Şagirdlər Azərbaycan, İngilis dillərindən və riyaziyyat fənnindən imtahan veriblər. İmtahanın nəticələri yaxın günlərdə Dövlət İmtahan Mərkəzinin saytında elan olunacaq. Bugündən müəllimlərin iş yerinin dəyişdirilməsi üçün qeydiyyat başlayır. Müsabiqədə iştirak etmək istəyənlərin müraciətləri aprelin 17-sinə də qəbul olunacaq. İlkin olaraq şəhid ailələrinin üzvlərinə vakant yer seçmək imkanı veriləcək. Bununla yanaşı müəllimlərin iş yerinin dəyişdirilməsi Bakı, Sumqayıt şəhərləri və Abşeron rayonu istisna olmaqla həyata keçiriləcək. İş yerini bu regionlara dəyişmək istəyən şəxslər müsabiqədə iştirak edə bilərlər. Formula 1 Azərbaycan Qran Prisinə hazırlıq çərçivəsində trekin keçdiyi yollarda tikinti quraşdırma işləri davam edir. Neftçilər prospekti boyunca beton blokların quraşdırılması səbəbindən ötən gecədən Azadlıq prospektinin Neftçilər prospekti ilə kəsişməsi nəqliyyatın hərəkəti üçün bağlanıb. Baş Dövlət Yol Polis İdarəsi tərəfindən sürücülərdən alternativ yollardan istifadə etmələri xahiş olunur. Yayda ürəklərə sərinliyi gətirən qarpızın indi əkin vaxtıdır. Saatlıda da qarpız əkindən başlanıb. Amma bu il qarpız əkilən sahələr azalıb. Bunun səbəbi nədir? Ətraflı sujetdə. Əhmədbəyli Saatlıda qarpızın daha çox əkildiyi kəndlərdən biridir. Fevral ayında şitillər yetişdirilib, martın sonlarından isə sahələrə köçürülməsinə başlanılıb. Qohumlar əkilir. Paniklərdə. Böyüyəndən sonra ondan sonra o daşınır sahələrə. Birinci əkin duğadır bizdə. Kolonka iki mərhələ gedir də. Birinci sərmədi, sonra üstündən duğa gedir. İkinci belə sərmədi, yəni duğa gedir. Üçüncü də yəni ki, bəlli məsələdir ki, açıqdır. Yəni bizdə açıq şəkildə əkilir. Qarpız adətən 3 mərhələdə əkilir. İkinci əkin aprelin sonu, üçüncüsü isə may ayında olacaq. Qarpız şitillərini bu cür örtü altında əkilməsinin səbəbi odur ki, həm şitillər soyuq havadan qorunur, eyni zamanda alaq otlarına qarşı bu qaydada mübarizə aparılır. Bu da şitilin daha yaxşı inkişaf etməsinə şərait yaradır. Sərfəli olmasına baxmayaraq, bu il fermerlər qarpız əkini üçün həmişəkindən az sahə ayırıblar. Bu da üzləşdikləri çətinliklərlə bağlıdır. Hər fermer imkanı çatdığı qədər qarpız əkir. Çətinliklərimiz bizdə əsas su ilə bağlı bugünkü vaxtda sudur, gübrədir, klyonkadır, toxumların qiymətin baha olmasıdır. Bu bizim keçənkindən bu ilkində fərq daha çoxdur. Ona görə bu bizim əkinin sahəsinin azalmasına gətirib çıxardı. Yəni əvvəl əkirdi isə 5 hektar, 10 hektar, indi gəlib çıxır bu 3 hektar, 2 hektarla belə tamamlanır. Fermerlərin əkdikləri isə xarici ölkələrdən gətirilən qarpız sortlarıdır. Təəssüf ki, yerli sortların toxumu artıq qalmayıb. Fermerlər orta çəkili qarpız toxumlarını əkməyə üstünlük verirlər. Çünki bazarda onlara tələbat daha çoxdur. Daşınması da rahatdır. Əkilir qara qarpız, qrandisi, o Moskvaya gedir, sonra Karistandır və belə tumlar əkilir. Toxumlar Türkiyədən gəlir. Balacası məsəlçün 6-7 kilo, böyük də getdi 15-16 kilo olur. Baxır, o yerin qüvvəsinədir.
Əkim vaxtına uyğun olaraq qarpız iyun, iyul və avqust aylarında yığılacaq. Həm Rusiyaya ixrac ediləcək, həm də daxili bazara çıxarılacaq. Elnur Ələkbərov, Fərid Fəyyazoğlu, Əntiqə Fərəcova, ASTV Xəbər. Ölkə ərazisində bu həftə ərzində hava şəraitinin dəyişkən fasilələrlə yağıntılı olacağı gözlənir. Milli Hidrometeorologiya Xidmətinin məlumatına görə qeyri-sabit hava şəraiti bugündən aprelin 12-sinə dək və aprelin 13-dən 14-ünə dək davam edəcək. Əsasən, şimal və qərb rayonlarında yağıntıların intensiv olacağı, şimşək çaxacağı, dolu düşəcək. Dağlıq ərazilərdə qar yağacağı ehtimalı var. Qərb küləyi əsasən dağlıq və dağətəy rayonlarda güclənəcək. Çaylarda sululuğun artacağı, Böyük və Kiçik Qafqazın bəzi çaylarından qısa müddətli daşqın keçəcəyi ehtimalı var. Ölkə ərazisində yağıntılı və dumanlı hava şəraiti ilə əlaqədar olaraq bəzi magistral avtomobil yollarında görmə məsafəsinin 300-800 metrədə məhdudlaşacağı gözlənilir. Bakıda və Abşeron yarımadasında da hava dəyişkən buludlu olacaq. Axşam yarımadanın bəzi yerlərində qısa müddətli yağış yağacağı proqnozlaşdırılır. İlin ilk günəş tutulmasının vaxtı açıqlanıb. Bakı Dövlət Universitetinin Fizika Fakültəsinin Astrofizika Kafedrasının məlumatına görə tutulma hadisəsi aprelin 20-sində Bakı vaxtı ilə saat 5:34-22-də başlayacaq və 10:59-18-dən sona çatacaq. 5 saat 25 dəqiqə davam edəcək. Günəş tutulması Cənub-Şərqi Asiya, Avstraliya, Sakit Okean, Hind Okeanı, Antarktidada müşahidə olunacaq. Tutulma Azərbaycan ərazisində müşahidə olunmayacaq. İlin ikinci günəş tutulması isə oktyabrın 14-dündə baş verəcək. Hörmətli tamaşaçılar, son olaraq qaynar xəttimizi diqqətinizə çatdıraq. 051-511-1956 nömrəsinə zəng edib, qarşılaşdığınız hadisələr, mövzular, təklif və irallarınız barədə məlumat verə bilərsiniz. Eyni zamanda WhatsApp və Telegram hesabımız vasitəsilə də bizimlə əlaqə yaratmaq mümkündür. Bu saat olan son xəbərlərimizi diqqətinizə çatdırdıq. Efirimizi həmkarım Elnar Məmmədlinin təqdimatında əsas məsələ verilişi davam etdirir. İzləməyi unutmayın. Sağ olun, salamat qalın.